Zemfira xanım, xoş gördük. Mənə ilk yazan oydu. Xahiş etmişdi ki, kömək et Ervinə. Onun deməli o yazısından sonra linkə daxil oldum ki, kimdir, nə məsələdir bu? Dedi ki, gənc bir aktyordur. Baxdım, tanıdığım aktyordur. Amma mənə müraciət etməyiblər dedim. Ondan sonra dedim ki, mən söz verirəm ki, kömək eləyəcəm. Zemfira, sənə təşəkkür edirəm ki, bax bu cür... Təşəkkür edirəm. Zemfira xanım Bakıda deyil, Moskvadadır. Ona görə Skype bağlantısıdır. Bəli, ilk öncə mən sizə təşəkkür edirəm, dərin minnətdarlığımı bildirirəm. Allah sizə nə arzunuz, niyyətiniz varsa inşallah gerçəkləşdirsin. Mən sonsuz təşəkkür edirəm ki, məni qırmadınız və hətta bilirsiniz, bugün gündəmdə olan bir neçə belə bir xəstələr var ki, biz hər birimiz çalışırıq yardım edə, yardım etmə də, yəni amacımızı da hər kəsə aşılayırıq. Təşəkkür edirəm, qəbul elədiniz Elvini. Minnətdaram sizə. Mən Elvin üçün hətta dəfələrlə biz canlı yayımlar açdıq gecələr. Mən bütün orada göndərən pulları kim nə edibsə Elmi üçün Allah razı olsun deyirəm. Zemfira, mən Allah sənə əvəzin versin. Zemfira, mən sənə inanın, təşəkkür edirəm. Çünki məhz sizin sayənizdə açıq sizə deyim ki, mən bir daha təkrar edirəm. Sosial şəbəkələrdə mənim özümün izləyə biləcəyim yerlər var, insanlar var. Onun dışında heç kimsəni izləmirəm. Və sizə təşəkkür edirəm ki, Elvinlə bağlı o linki mənə göndərdiniz və sizə təşəkkür edirəm ki, bu gənc istedada kömək etməmdə vəsilə oldunuz və mən də indi sizin sayənizdə vəsilə olub insanlara müraciət etmə şansım var ki, bir gənc istedadı ölməyə qoymayaq. Mən belə deyərdim, Elvin Azərbaycan üçün lazımı olan insandır. Başa düşürsünüz, incəsənət xadimidir, ruh insanıdır. Mən dəfələrlə bunu canlı yayımlarda söylüyordum ki, Elvin yaşamalıdır ki, yaratsın. Mən hər birinizə... Çox sağ ol, minnətdaram. Zemfira, indi sən denən görün mənim Elvinimin, denən görün mənim Elvinimin bank hesabına nə qədər pulu köçürəcəksən. Bugün ərzində, gün ərzində indi hal-hazırda baxıram. Çünki neçə günlərdir biz Zibetbank kart hesabımızı yükləmişdik və Elvin üçün ora gələn məbləğlər. Yoldaşı ilə biz qoşulanda canlıya 150 min yığmışdıq. Amma bugün hal-hazırda hesabımızda 233 min pulumuz var. Rubl. 233 min rubl. Bravo. Mən də Rusiyadan bizi izləyənlərin, xahiş edirəm, Zemfira. Allah razı olsun hər birindən, Toşqədəm xanım. Çox sağ ol. Yorulmadan dinlədilər bizi və yorulmadan da gücləri nəyə çatırsa göndərdilər. Zemfira, mən xahiş edirəm, bu göndərdiyiniz təkcə Azərbaycandadır da bu hesab. Sən Rusiyada açdığınız hesabı da bizə göndər ki, bizim Rusiyada izləyicilərimiz var. Onların hər birinə buradan müraciət edirəm. Ata ocağından tanıdığınız Elvin üçün bir ürək olaq, can olaq, balaları və sevdikləri biz tamaşaçılar üçün neçə-neçə gözəl əsərlər yaratması üçün lütfən bir istedada yardım edək. Zemfira, sənə də təşəkkür edirəm. Gözləyirəm bank hesabını. Minnətdaram. Minnətdaram. Minnətdaram, əzizim. Və əziz tamaşaçılar, bütün sənət adamlarını gözləyirəm. Aktyor dostlarını gözləyirəm. Rejissorları gözləyirəm. Hər birini. Biz elə həmişə sadə vətəndaşlarımızdan kömək istəyirik. O 1 milyonda da mən onlara üzümü tutdum. Amma Elvin üçün indi sənət adamlarına, hər birinə müraciət edirəm. Kimin gücü nəyə çatırsa. Məcbur deyilsiniz efirə gəlməyə. Bank hesabı bax, oradadır. Köçürün, yardım edin.